Selamun aleyküm ve rahmetullahi ve berekatü Rafiq kardeş. Ve aleyküm selam ve rahmetullahi ve berekatü. Rafiq kardeş, bu ətirlə bağlı sizi narahat edirəm. Bəli. Bu ətirlərdə nə üçün maşında qalıcılıq yoxdur? Bununla bağlı bir rəy bildirərdi zəhmət olmasa, məlumatlandırırdınız. Mən hal-hazırda elə bil ki dünənləri maşını gecə vaxtı gətirib saxlamışam Quba rayonunda və ətirimi də saxlamışam burada və burada. Yəni məcburiyyətdən burada saxlamışam. İndi hal-hazırda ətiri götürürəm. Görürəm ki, ip istiyi, həm maşının istisi, həm də günəşin, belə deyə də, günəşin şüası ətiri qızdırıbdır və ətir bu dəqiqənin içində qaynardı. Yəni adamın əlin yandırır da şüşə. Yəni bu belə olduğu halda ətirin qalıcılığını çox aşağı salır. Yəni keyfiyyətini çox aşağı salır. Mən izləyicilərimizə məsləhət görərəm ki, ətri heç vaxt maşında, xüsusən də yay günlərində maşında saxlamasınlar. Həmişə sərin yerdə, qaranlıq yerdə saxlasınlar. Yəni günün şüası dəyən yerdə, isti olan yerlərdə ətirlərini saxlamasınlar ki, ətirləri keyfiyyətli, qalıcı olsun Allahın izni ilə. Əgər o insanlar ki, istəyir ki, ətirləri həmişə keyfiyyətli, qalıcı olsun. Əs-səlamu aleykum və rahmatullah. Allah razı olsun. Allah sizə bərəkət versin.